Mən ilk dəfə olaraq Cəfər Cabarlı ilə təqribən 50 il bundan əvvəl tanış olmuşam. Bu çox təsadüfi bir haldır. Çünki o sevgili rolunda çəkilmək üçün bir qız axtarırdı. Mən doğrusu onu görərkən heç bunun Cəfər Cabarlı olduğunu da heç bilmədim. Sonralar dedilər ki, bu Cəfər Cabarlıdır. O iri, eynəkli, cavan, çox sakit bir şəxs idi. Sevgili rolunda oynarkən o bütün aktyorlarla və mənə hər dəqiqə göstəriş verirdi və onun çox diqqətli göstərişlərindən biz istifadə edirdik.